Azərbaycan Xalq Cümhuriyyəti öz nailiyyətləri ilə bərabər o nailiyyətlərə imza atan insanları, vətənin azadlığı uğrunda canından keçən qəhrəmanları, dövlətin inkişafı üçün əlindən gələn hər şey edən övladları ilə tanınır. O övladlardan biri də Oğuz rayonuna olan Qərib Yüzbaşıdır. Qərib Yüzbaşı kimi tanınan Qərib Məmməd Kərimoğlu 1870-ci ildə Oğuz rayonunun Xaçmaz kəndində anadan olub. Patar kəndinin 1886 tarixli əyal dəftərində Qərib Yüzbaşı ilə bağlı müxtəlif qeydlər aparılıb. Burada onun 1912-ci ildə Padara köçdüyü və burada məskunlaşdığı deyilir. İlkin təhsilini mədrəsədə alıb. Qazandığı bütün şöhrəti, mal dövləti öz halal zəhməti ilə əldə edən Qərib Yüzbaşı o zamanlar Vartaşə nahiyəsində ən nüfuzlu kişilərdən biri idi. Rayon ərazisində ilk kənd təsərrüfatı texnikasını gətirən də Qərib Yüzbaşı olub. Rayonun müsəlman izması ilə bərabər Yahudi izmasına da çoxlu yardımlar edib. Hətta müxtəlif mənbələrdə Yahudi izmasını dəfələrlə aclıqdan xilas etdiyi qeyd olunur. Azərbaycanda xalq cümhuriyyətinin yaranması ilə bərabər Qərib Məmməd Kərimoğlu da yeni qurulmuş hökumətə öz töhfəsini verib. 1918-ci ildə qurulan dövlətin parlamentində təmsil olan yüzbaşı Əhrar partiyasını təmsil edirdi. Parlamentin rəsmi sənədlərində onun adı Qərib Kərimoğlu, Qərib Kərimov kimi yazılıb. Onun kənd təsərrüfatı sahəsində önəmli bir olmasını sübut edən bir çox amillər mövcuddur. 1919-cu ilin 24 aprel tarixində keçirilən növbədən kənar iclasda torpaq komissiyasının üzvləri seçilməli idi. Gizli keçirilən səsvermədən sonra yüzbaşı 26 səslə Məmmədəmir Rəsulzadə, Əli Heydər Qarayev, Aslan bəy Qardaşoğlu bərabər komissiyanın üzvü seçilir. 23 ay yaşayan Azərbaycan Demokratik Respublikasının süqutundan sonra yerdə qalan ömrünü Padar kəndinin inkişafına, insanların maariflənməsinə həsr edib. O, 1926-cı ilin oktyabrın 9-unda ürək tutmasından vəfat edib. Ölümündən 92 il keçib, bu illər ərzində dəyişən isə sadəcə rəqəmlərdir. Çünki onun kimi insanlar heç zaman ruhən ölmür. Onu sevənlərin, ona dəyər verənlərin qəlbində, zehnində daim əsl kişi simvolu kimi qalmaqdadır.